ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا وسيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن نبينا محمد وعلى آله وأصحابه أجمعين. يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون. يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء، واتقوا الله الذي تساءلون به والأرحام، إن الله كان عليكم رقيبا. يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم، ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما. أما بعد، Möhtərəm müsəlmanlar, öncə özümdən sonra sizə təqvalı olmağı tövsiyə edirəm. Möhtərəm qardaşlar, artıq Ramazan gəlib çatdı. Artıq bir neçə günlü orucunu da bitirib tamamladı. Artıq bir neçə günlü də Allahın izni ilə şəravəyələrini əda elədik. Möhtərəm müsəlmanlar, öncə bilməmiz lazımdır ki, İnsanın salih əmələ müvaffaq olması böyük bir neymətdir. İnsanın salih bir əmələ müvaffaq olmasının bir çox səbəbləri var. Hər insan hər zaman xeyir işlər görə bilmir. Və onun görməməsinin də səbəbləri var, görənlərin də görməyinin səbəbləri var. Və bu baxımdan hər kəsin bilməsi vacibdir ki, ən birinci, əgər insan salih əməlləri etmək istəyirsə, o etdiyi əməlin İslamda hökmü və onun fəzilətindən mütləq xəbəri olmalıdır. Və bu, həm dəvət üsulubunda işlədilir, həm insan şəxsən özü, həmçinin insanın şəxsən özü etdiyi əməllərdə işlədilir. Bu nə deməkdir, qardaşlar? Sən dəvət zamanı bir insanı Allaha imana çağıranda, bir insanı namaz qılmağa çağıranda, sən birbaşa desən ki, gəl namaz qıl, ola bilsin insana ağır gələr. Sən birbaşa desən ki, dəstə namaz al, ola bilsin ki, insana ağır gələr. Amma sən danışsan ki, namaz qılmağın fəziləti Allah qatında nədir? Namaz qılanlar üçün Allah sana cənnətdə, ahirətdə nələr hazırlayır? Namazı tərk edənlərə nə tər aqibətlər gözləyir? Allah sana namazı tərk edənlərə nə tər cəza verəcək? Və sən ona əməlin fəzilətini və yaxud əməlin etməyin fəzilətini, əməli tərk etməyin təhlükəsini başa saldıqdan sonra artıq o insan muvaffaq olur həmin əməli əməl etməyə. Və bu baxımdan qardaşlar, qarşımızda olan, içində olduğumuz Ramazan ayı mütləq hər birimizin bilməsi vacibdir ki, Allah-u Teala bu ayı niyə vacib edib, nə üçün orucluq ayı vacib olubdur və yaxud bu kimlərə vacib olubdur? Və bunun fəziləti nədir, bunun ədəbi nədir və bunun rükunları nədir? Və nə üçün biz oruc tuturuq? Onun üçün qısaca qardaşlar, bu bir dərs deyil, sadəcə bu bir xütbədir. Və xütbə də şərən qısa olmalıdır. Xütbədə sünnət odur ki, xütbə qısa olar, namaz uzun olar. İnşallah biz bacardığımız qədər bu xütbədə bu dediyim rükunların bəzilərinə toxunmağa çalışacaq. Bunların ən birinci möhtərəm qardaşlar, İslamda hicrətin ikinci ilində Allah-u Teala Peyğəmbər sallallahu aleyhi ve selləmə Ramazan ayının orucunu vacib etdi. Yəni Peyğəmbər sallallahu aleyhi ve selləm hicrətdən öncə Məkkədə 13 il insanları tövhidə dəvət etdi. Məkkə dönəmində, bu dəvət dönəmində oruclu insanlar, yəni Ramazanı vacib olaraq oruc tutmazlardı. Ta Peyğəmbər sallallahu aleyhi ve selləm hicrət etdi Mədinəyə və sonra Mədinədə hicrət etdikdən sonra hicrətin ikinci ilində Allah-u Teala insanlara vacib etdi. Buna kimi insanlar Ramazan ayının orucunu istəyən tuturdu, istəyən isə tutmayıb, əvəzinə miskinlər yedirdirirdi. Lakin oruc tutmaq əsrəl idi. Lakin hicrətin ikinci ilində Allah-u Teala bütün müsəlmanlara vacib etdi ki, bu Ramazanın orucunu bir ay müddətində tutsunlar. Allah-u Teala Kur'an-ı Kerim'de buyurur: "Ya eyhellezine amenu kutiba aleykumus siyamu kema kutiba alellezine min qablikum la'allekum tettequn." Ey iman getirenler,
sizdən öncəkilərə Ramazan ayında oruç tutmaq vacib olduğu kimi sizlərə də vacib oldu. Ki, bəlkə Allah-u Teala'dan qorxaqdır. Sözsüz ki, biz bu ayətin ətrafında biraz bu ayətə müəyyən qədər şərhinə ehtiyac var. İnşallah bu şərhinə toxunmağa çalışacaq. Çünki bu ayət özündə çox mənalar əhatə edir. Bu ayət, qardaşlar, İslamda orucun əhəmiyyətini və önəmini bildirən ayətlərdəndir. Həmçinin Ramazanda Ramazanın vacib olmasını bildirən ayətlərdən Allah-u Teala buyurur: Şəhru Ramazanəl-ləzi unzilə fihil-Qur'an hudən linnəsi və qeyyinəfin minəl-hudə vəl-Qur'an fəmən şəhidə minkumuş-şəhrə fəliyətun. Allah-u Teala bildirir ki, bu Qur'anı insanlara hidayət olsun deyə, insanlar haqqı batildən seçə bilsinlər deyə, insanlar doğru yolu tapsınlar deyə Allah-u Teala deyir ki, biz bunu Ramazan ayında nazil etdik. Və kim ayı görərsə, Allah-u Teala əmr edir ki, orucu tutsun. Kim ayı görərsə, orucu tutsun. Ona görə şəriətdə İslam dinində orucu Ramazan ayı iki şeylə sübut olunur. Onun birincisi, ədalətli bir müsəlmanın şahid olması ki, o ayı gördü və onun şəhadəti ucbasından, onun şəhadətinə görə başqa müsəlmanlara vacibdir ki, Ramazan ayının orucunu tutsun. Necə ki, Peyğəmbər s.ə.v. dövründə bir bədəli gəlir, deyir, ya Rasulallah, mən ayı gördüm. Peyğəmbər s.ə.v. deyir ki, sən lə ilə illallah deyirsən mi? Deyir, bəli. Deyir, sən Muhammed Rasulullah deyirsən mi? Deyir, bəli. Əmr edir ki, insanların hamısı oruç tutsun. Və ikinci yolu da, qardaşlar, Şəvval ayının ondan öncəki Şəban ayından 30 günü bitirməsi. Əgər ay görə bilməsə, müsəlmanlar bulutluq olsa və yaxud da hər hansı bir mani olsa, o zaman Şaban ayının 30 gün sayırlar İslam tarixində. Çünki İslam tarixində 31 deyən ay yoxdur. İslam tarixində İslam ayları ya 30 gündür, ya da 29 gündür. Və bu baxımdan ehtiyyətə qarşı, əgər bulutluq olarsa, yağarlıq olarsa və yaxud kən duman olarsa, Şaban ayının 30 günü sayırsan və sonra 30 gündən sonra Ramazanın bir hesab edib oruç tutursan. Və həmçinin qardaşlar Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, kim Ramazandan öncə oruç tutarsa, yəni Ramazan ayı girmədən öncə oruç tutarsa, artıq bir mənə asi olmuş olur. Və Peyğəmbər sallallahu aleyhi ve sellem qarşı çıxmış olur və o insanlar günah qazanır. Lakin kimsə qəza eləyirsə, kimsə həmişə həftənin ikinci gündən dördüncü günü oruç tutursa və bu insanlar istisna. Amma kimsə Ramazandan əvvəl başlamaq istəyirsə, bu insan savab deyil, günah qazanır. Və həmçinin qardaşlar, Ramazan orucunun vacibliyini bildirən dəlillərdən Abdullah ibn Umarın hədisi. Peyğəmbər s.ə.v. buyurur, bu niyəl İslam aləxan. İslam dini 5 əsas üzərinə qurulmuşdur. 5 dirək üzərinə qurulmuşdur. Və bu dirəklərdən biri olmasa, o insanın üzərində tikdiyi İslamı kamil olmaz. Üzərində tikdiyi İslamı isə kamil olmaz. Ona görə şərtdir. Qardaşlar, İslam dini həm rukunlardan, həm şərtlərdən ibarətdir. Yəni, hər şeyin təməli var. Kimsə evi tikəndə təməlsiz tikmir. Kimsə nəyizə gördüyüsə təməlsiz görür. Evdə də İslam dininin təməlləri var. Halbuki ki, o təməllər üzərində qurulub İslam. Və bu təməllər Abdullah ibn Umarın hədisdə keçdiyi kimi 5 təməl üzərində qurulub. 5 dirək üzərində İslam dini qurulub. Onlardan birincisi tövhid kəlməsi. Lə iləhə illallah Muhammed Rasulullah kəlməsi. Kim Lə iləhə illallah Muhammed Rasulullah kəlməsini deməsə, onu deyib İslam'a girməsə, onun nə tutduğu oruc, nə qıldığı namaz, nə etdiyi həc, nə də gördüyü cihada Allah qatında qəbul olunmaz. İnsana ilk dəfə, insanı müsəlman edən kəlmə tövhid kəlməsidir. İnsana ən birinci vacib olan kəlmə, insanın bilməsi deməsi ki, Lə iləhə illallah Muhammedun Rasulullah. Bunu dillə deməsi, qəlbi ilə təsdiqləməsi ki, Allahdan başqa ibadətə layiq həq məbud yoxdur. Və həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem də onun elçisi, onun peyğəmbəridir. Bunu qəlbinlə inanmalısan və sonra isə onu öz əməllərinlə, öz əzalarınla göstərməlisən. İman budur, qardaş. Yəni, bir insan Lə iləhə illallah desə, Muhammed Rasulullah desə və eyni zamanda desə ki, mən qəlbimlə inanıram, amma o insan nə namaz qılmır, nə oruç tutmur, zina edir, içki içir və s. ki, müslər verir, deməli, bu insanın dediyi şey yalandır. O dini ilə desə də, baxmayaraq ki, münafiqlər nə deyirdi Peyğəmbər sallallahu aleyhi ve sellem dövründə. Allah-u Teala Peyğəmbər sallallahu aleyhi ve sellem bəyan etdi ki, münafiqlər yalan danışır. Və
Həmin insanlar da münafıqlardan hesab olunur. Kimlərsə dili ilə deyir, deyir, özü də deyir ki, gəldim mən inanıram, amma əməlləri bunu göstərmir və bu qism insanlar da münafıqlardan hesab olunur. Və həmin hədisdə qardaşlar Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, İslam 5 yerə güzəllə olur. Birincisi, tövhid kəlməsi. La ilahe illallah, Muhammedun Resulullah. İkincisi, namaz qılmaq. Üçüncüsü, oruç tutmaq. Dördüncüsü, zəkat vermək. Beşincisi isə, gücü çatan, malı olan, sihhəti yaxşı olan insanlara həcc eləmək. Əgər kim bacardığı halda həcc eləməzsə, o insan artıq İslamlı rukunlarının birini itirmiş olur. Və bu 5 rükundan biri qardaşlar bu hədisdə keçdiyi kimi orucdur. Əgər kim Ramazan ayının orucunu tutmazsa, öz şərtləri ilə, öz rükunları ilə o insan artıq İslam dinində olan 5 dirəyin birini bitirmiş olar. Bu qardaşlar Ramazan ayının orucunun vacib olmasını bildirən ən böyük dəlillərdəndir. Və həmçinin ümmət icma eləmişdir ki, ittifaq etmişdir ki, bütün müsəlman alimləri və bütün müsəlmanlar Ramazan ayının orucunu tutmaq hər bir həddi buluğa çatmış müsəlman ağlı üstündə olan kişi və qadına vacibdir. Ramazan ayının qardaşlar orucu tutmağın eyni zamanda rükünləri var. Əgər kim bu rükünləri itirərsə onun tutduğu oruc yenə qəbul deyil. Bu bəzi alimlər 2 rükün deyir, bəziləri 3 deyir. Baxmayaraq, 3 desək daha yaxşıdır, çünki daha geniş şəkildə təfsirat vermiş oluruq. Birincisi odur ki, oruç tutan insan mütləq niyyət etməlidir. Əgər niyyətsiz oruç tutarsa, onun tutduğu oruç sayılır. Yəni, hər gün yastığına durmazdan öncə və yaxud da hər gün sabahın orucunu, bugün, yəni o orucu gəlməzdən əvvəl nə etməlidir? Orucunu tutmalıdır. Əgər niyyət etməzsə, ona şək şübhə yoxdur ki, artıq o insanın orucuna fayda verməyir. Və bu da dillə demək lazım deyil. Yəni, sən bugün orucuna səndən sonra oturub, mən niyyət elədim, filan tarixə oruc tutmaq. Bu cür deyil, qardaşlar. Yəni, sən ürəyində olması ki, sabahdan oruc tutacaqsan, bu niyyət olaraq kifayət eləyər. Nəyə görə biz niyyəti orucun rükünlərindən edirik? Ona görə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Umar ibn Xattabın hədisində buyurur, İnnəmə l-əmalu binniyyət və innəmə likulli imrin mə nəvə. Əməllər niyyətlərə bağlıdır və hər kəs də öz niyyətinə görə qazanır. Çünki kimsə oruç tutsa, desək ki, mən sağlamlıq istəyirəm, diyetada durmaq istəyirəm, arıqlamaq istəyirəm, sağlam olmaq istəyirəm, biz deyirik ki, sən niyyətin xarabdır. Sən niyyətin pozğundur və sən tutduğun oruç da qəbul deyil. Mütləq sən niyyətin etməlisən ki, bu Ramazan ayına sən tutduğun orucu Allah-u Teala sən vacib edir, sən də ona görə tutursan bunu. İkinci şərti qardaşlar, oruç tutan insanın mütləq mükafatını Allahdan gözləməsi. Əgər bir insan onun tutduğu orucun mükafatını Allahdan gözləməzsə və inanmazsa ki, Allah onu mükafatlandıracaq, onda onun tutduğu orucu ilə qəbul olmaz. Üçüncü şərti isə səhər vaxtı girdikdən, səhər namazının əzanından gün batana kimi orucu pozan bütün şeylərdən uzaq durmaq. Əgər insan orucu pozan hər hansı bir şey yaxınlaşsa, bu vaxtda o insanın tutduğu oruc batil olur. İndi biz onları bu şəkildə inşallah qarşıda deyəcəyik hansı şeylər orucu pozur və hansı hallarda orucuna şərik qəza eləməlisən və nədir qəza etməlisən. Bundan öncə toxunmaq istəyirəm, necə ki xüsusən əzanında mən qeyd etdim ki, Etdiyimiz əməllərin ən azından fəzilətini bilək ki, hətta onu ləsmin edək, hətta onu etməkdə rəqdətlənək və hətta o əməllərdə, etdiyimiz əməllərdə səminliyyətli olaq. Və bunun fəzilətindən qardaşlar, bilməmiz ki, bütün ümmətlərə Ramazan ayı vacib olur. Adəm aleyhissalamdan, ta Peyğəmbər sallallahu əleyhi və səlləm bütün ümmətlərdə Ramazan ayı, ümumiyyətlə oruç tutmaq nə olubdur? Vacib olubdur. Və ona görə də həmçinin bizə də vacib olur. Bu orucun fəzilətlərindən hesab olunur. Necə ki, öncəki ayətdə dedim, Allah təala buyurur ki, Ya eyyuhəlləzîne əmənu, kutibə aleykumus siyamu kəmə kutibə aləlləzîne min qablikum lə'alləkum təttəqûn. Ey iman gətirənlər, sizdən öncəkilərə Ramazan ayının orucunu tutmaq vacib olduğu kimi sizlərə də vacib olur. Gəlin qardaşlar, fəzilətə girməzdən öncə bir məsələyə toxunaq, necə ki, mühimdir. Çünki bu ayət əsl orucda
orucun tutulma məqsədini bəyan edən ayətlərdəndir. Allah Taala baxın, hər kəs diqqət etsin. Allah Taala buyurur ki, ey iman gətirənlər, oruç tutun ki, bəlkə ey iman gətirənlər, sizdən öncəkilərə oruc vacib olduğu kimi sizlərə də vacib oldu. Nəyə görə? Allah Taala həqiqi onun məqsədini ayətin axırında başa salır. Bəlkə Allah Taala'dan qorxasınız. Əgər kim oruc tutarsa və onun orucu onu Allah'a yaxınlaşdırmazsa, onun orucu onun ixlasını artmazsa, Allah'a olan takvasını artırmazsa, o insan bilsin ki, onun tutduğu orucu ona əsla fayda vermir. Çünki əsl orucda məqsəd insanın takvalı olmasıdır. İnsanın imanının artması səbəb olmasıdır. Və bu kimi şeylər. Və həmçinin qardaşlar, Ramazan ayının orucunun fəzilətlərindən bütün günahların bağışlanmasına səbəb olur. Ramazan ayında oruc tutmaq bütün günahların bağışlanmasına səbəb olur. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, bizim ümmətin, bu ümmətin fəzilətlərindən Ramazanın axırıncı günü Allah-u Teala oruc tutanların bütün günahlarını bağışlayar. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyirlər ki, ya Rasulallah, bu Qədir gecəsi olduğuna görə mi? Deyir, hey, lakin hər kəs, hər iş görən işinin axırında verilir əməlinin mükafatı. Və həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, kim Ramazanı imanla etiqad edərək ki, Ramazan orucu vacibdir və onun savabını Allahdan umaraq tutarsa, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, onun seçmiş günahları bağışlanır. Baxın, qardaşım, mən iki şey çək. Birincisi, sən etiqad etməyin ki, bunu Allah vacib etdi, ona görə tutursan, necə ki, bayaq rüxunlarında da dedik. İkincisi də, mütləq sən etiqad etməlisən ki, Allah sana onun, sən çıxdığın orucun ahirətdə mükafatını verəcək. Və həmçinin, qardaşlar, orucun fəzilətlərindən Allah Taala orucun fəzilətini müəyyənləşdirməyin, məhdudlaşdırmayın, təyin etməyin. Yəni, orucun savabını Allah Taala qapısını açıq qoyur. Məsələn, başqa əməllərdə Allah Taala buyurur ki, kim bu əməli eləyərsə onun savabı belədir. Məsələn, kim savab eləyərsə Allah Taala onu 10 dəfə artırar və 700 dəfəyə kimi artırar və istədiyinə ondan da daha çox eləyər. Amma Ramazan ayının orucunda Allah-u Teala qapını açıq qoyubdur. Allah-u Teala oruc tutanın savabını məhdudlaşdırmayıb. Deyir ki, oruc mənim üçündür, mənə görə tutur və onun mükafatını da mən verəcəm. Və həmçinin qardaşlar, bilmək lazımdır ki, orucun fəzilətindən Allah-u Teala ahirətdə cənnətdə Allah-u Teala bir qapı qoyubdur, qapının adı Rəyyan qapısıdır. O qapıdan sadəcə oruç tutanlar keçəcək. Və onlara əmr olacaq ki, mənim oruç tutan qullarım gəlsin, bu qapıdan keçsin. Və onlar o qapıdan keçdikdən sonra isə o qapı bağlanacaq. Bir daha o qapıdan heç kimsə ora girməyəcək. Orucun fəziləti, qardaşlar, Ramazan ayının orucunun fəzilətləri çoxdur. Bu fəzilətlərdən xatırlatmaq istəyirəm ki, oruç tutmaq sadəcə bunlardan ibarət deyil. Onun fəzilətlərindən müsəlmanın başqa müsəlmanları, başqa qardaşlarını xatırlaması, ac qalan müsəlmanları xatırlaması, susuz qalan müsəlmanları xatırlaması, xəstə olan müsəlmanları xatırlaması. Bu da orucun hikmətlərindən, qardaşlar. Çünki insan daima yeyib içəndə, daima insan rahatlıqda olanda başqa darda olanların qədrini bilmir. Başqa darda olanları təsəvvür edə bilmir. Buna görə də Ramazan ayı insan nəfsini islah etsin deyə vacib olunmuşdur. Çünki insan özünü islah etdikdə Allah Taala'dan daha çox qorxur. Keçən söhbətlərimizdə də qeyd etdiyimiz kimi hər kəsin bilməsi vacibdir ki, Ramazan ayı nəfs tərbiyəsi üçün, nəfs islahı üçün böyük bir mədrəsədir. Kimsə özünü bu Ramazan ayında, mübarək Ramazan ayında islah edə bilməsə, nəfsini tərbiyə edə bilməsə, bilsin ki, başqa aylarda islah edə bilməyəcək.
Bunun üçün, qardaşlar, bu ayı, bu mübarək aydan hamımız bacardığımız qədər istifadə etməliyik. Və bu Ramazan ayında insanların halı müxtəlifdir. Və bu, bunlara qısa şəkildə toxunmaq istəyirəm. Ən birincisi, müsəlman olub, ağıllı olan, həddi buluğa çatan, sağlam olan insan. Və belə insana vacibdir ki, Ramazan ayının orucunu birinci günündən axırıncı günə kimi tutsun. Əgər kim, bunu da xatırladım ki, qardaşlar, kim Ramazan ayının orucunun boş olduğunu deyərsə, o insan kafirdir. O insanın nə qıldığı namaz qəbul olunmur, nə də tutduğu oruc qəbul olunmur. Əgər kim desə ki, oruc boş şeydir, onu tutmaq lazım deyil, o insan kafirdir, əvvəli cəhənnəmlikdir, nə o öldükdə onun cənazəsini yemək olmaz, nə də onun müsəlmanların qəbristanlığına dəfn eləmək olmaz. Belə insanlar yer üzündə ən şərli insanlardan hesab olunur. Əgər kim desə ki, o vacibdir, amma səhlənkarlıq ucbasından tutmazsa, belə insanın hükmü birinci bayaqlı hükmündən tərbilənir. Deməli, kim ağlı olarsa, həddi buluğa çatmış olarsa, sağlam olarsa, bu insana vacibdir ki, Ramazanın bir ayının orucunu tutsun. Əgər kim dəli olarsa, o insana vacib deyil oruc tutsun. Əgər kim həddi buluğa çatmamış olarsa, o insana vacib deyil ki, tutsun. Amma onun tutması savabdır. Onu oruca cəlb etmək, alışsın deyə savabdır. Və kim də eyni zamanda xəstə olarsa, eyni də indi gələcək inşallah, yəni həddindən artıq xəstədir o dərəcədə ki, yəni bilmir, xeyir şəri seçə bilmir və bu da sözsüz ki, ağlı olmayan qismində qarşır və o da oruç tutma ona da vacibdir. İkinci qismi qardaşlar, dedik ki, kiçik, balaca uşaqlar, həddi buluğa çatmayan uşaqlar, xeyirlə şəri seçə bilmir uşaqlar, belə insanlara vacib deyil oruç tutmaq. Peyğəmbər sallallahu əleyhi və səlləm ki, üç kişidən qələm qaldırılmışdır. Nə deməkdir, qələm qaldırılmışdır? Çünki biz bilirik, insan həddi buluğa çatanda onun əməllərini yazan mələklər olur. Sağ tərəfində və sol tərəfində. Sağ tərəfində olan mələklər o insanın etdiyi xeyir əməlləri yazırlar, savabları yazırlar. Sol tərəfində olanlar isə o insanın etdiyi bütün günahları yazırlar. Və qiyamət günü də o şeylər sənin qarşına qoyulacaq və özün gözünlə şahid olacaqsan, nələr eləmişsən. Və ona görə də hesaba çəkiləcəksən və ona görə də cəzanı götürəcəksən. Ya xeyirdir xeyir, ya da şərdir şər. Və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, həddi buluğa çatmamış insan, kiçik insanlar üçün qələm qaldırılmışdır. Yəni onların əməllərini yazan hələ mələklər təyin olunmamışdır. Ona görə belə insanlar oruç tutmur, hətta həddi buluğa çatana kimi. Amma onlar alışsın deyə öyrətmək üçün onlara da orucu təklif eləmək lazımdır. Və həddi buluğa çatmağın da əlamətləri çoxdur. Ən birinci əlamətləri insanın ehtiram olması. Yəni, insandan spermanın gəlmə həddi başlaması və eyni zamanda insanın fəzratından tüklərin çıxması və eyni zamanda əgər bu da yoxdursa, insanın 15 yaşına çatması. Ən azından bunların heç biri yoxdursa, 15 yaşına çatdıqsa, artıq olsa mütləq və mütləq orucu tutmalıdır. Üçüncü hal, qardaşlar, dəli insanlar, ağılını itirmiş insanlar və belə insanlar da həmçinin oruc tutmaz. Oruc tutmur, çünki tutduğu oruc qəbul deyil. Nəyə görə? Çünki biz bayaq dedik ki, orucun rukullarındandır ki, oruç tutan insan niyyət eləsin. Dəli insanlarda niyyət yoxdur. Heç bilmir nəyə görə hərəkət eləyir və belə insanların tutduğu oruc da qəbul deyil. Və dördüncü qism qardaşlar, qoca insanlar. O dərəcədə ki, ağılını itirir. Yəni görürsən danışığını bilmir, oturub duruşunu bilmir. Və bu səviyyədə insanlar da yenə oruç tutmur, nə də fağırları yedirmir. Və bu da o qisir qisimlərə aiddir. Yəni, tamamilə ondan oruc düşmüş olur. Beşinci qisim, oruc tutmaqdan aciz olan insanlar. Acizlik iki yerə bölünür. Biri var xəstəli ucbatından, xəstə olur. Bu xəstə olan da iki yerə bölünür. Biri var ki, nə vaxtsa ehtimal var ki, şəfa tapsın, xəstəliyi getsin və belə insanlar orucu tutmur. Nə də kəfara bölünür, lakin sağaldıqdan sonra, şəfa tapdıqdan sonra o keçirdiyi günlərin, tutmadığı günlərin orucunu qəza edir. İkinci xəstəlik isə insanın elə xəstəliyi var ki, o ölənə kimi onunla davam edəcək. Məsələn, rax xəstəliyi kimi. Buna oxşar xəstəliklər. Belə insanlar oruc tutmur, amma tutmadığına görə gündə bir dənə kasıb insanmanı yedirir.
Və bu yedizdirməsi də ixtiyar sahibidir. İstəyir gündəlik bir adamı gətirib evində yedizdirir, istəyir bir dəfəni 30 adam toplayır, onları bərabər yedizdirir. Və bu, bir yeməyə aiddir. Yəni, yaşadığı ölkədə insanlar nə yiyir və nə ilə özlərini doydurursa, onların qarınını doydurmaq nədir, vacibdir. Acizliyin ikinci qismi, isə qardaşlar, qocalıq. Yəni, insan qocalır, amma ağlı üstündədir. Amma qocalığın onu yorduğuna görə, qocalıq onun belini düktüyünə görə acizdir onu tutmaqdan, amma ağlı üstündədir. Və belə insanlar da oruç tutulur. Amma gündə ən azından bir dənə adam yedirir. İnşallah gələn xütbələrdə də o qalan başqa qismləri toxunacaq. Lakin indi hal-hazırda toxunmaq istəyirəm ki, əgər qadın hamilədirsə və yaxud uşaq əmizdirirsə və belə qadınların halı Ramazan ayında necə olur? Əgər qadın istərsən qarnındakı uşağa, istərsən qucağındakı uşağa həyatına qorxarsa, qorxarsa ki, ona süd verə bilməz və yaxud qarnındakı uşaq inkişaf edə bilməz və bu hallarda qadına icazə verilir ki, yetim, içsin. Oruç tutmasın, lakin bir şərtlə ki, növbəti Ramazan gələnə kimi həmin orucu buraxdığı tərk etdiyi günləri qəza etsin. Və bu mütləq lazımdır. Və mütləq lazımdır. Sözsüz ki, elm əhlinin arasında ixtilaf var. Yəni, körpə uşaq olan qadın oruç tutmalıdırmı, yoxsa adam yedizdirir. Lakin alimlərin çoxu dediyirək odur ki, o, ona yeməyə icazə verilir. Bir şərtlə ki, növbəti Ramazan gələnə kimi o, həmin Ramazan ayının orucunu kamil tutsun. Əgər tutmazsa, o birisi Ramazanı gəlib çıxarsa, o zaman onun halına baxılır. Əgər səhlənkarlıq edibsə, onda günə bir adam yedizdirir, eyni zaman orucunu tutur. Əgər səhlənkarlıq eləmirsə, o insan neyiniyir? Sadəcə həmin tərk elədiyi günləri qəzasını qəza edir. Və həmçinin qardaşlar, İnşallah toxunacaq orucu pozan şeylər. Orucun, qardaşlar, bildiyimiz kimi hər İslamda olan bütün nələrin, bütün əmirlərin, bütün əhkamların ədəbləri var, əhkamları var və bunu da bilməmiz mütləq lazımdır. Orucun ədəblərindən Ramazan ayının orucunu tutanların, tutan insanların və yaxud Ramazan ayında olan orucun ədəblərindən oruc tutan insanın suhur etməsi. Suhur nə demək? Yəni, səhər namazına yaxına kimi yeyib içməyi. Yəni, bizdə ona yaxdılıq deyilər. Yaxdılığa durub yeməyi içməyi. Bu, orucun ədəblərindəndir. Amma kim onu yeməzsə, o demək deyir ki, onun orucu sayılır. Hey, onun orucu sayılır. Onun orucu cəbuldur inşallah. Amma o insan sadəcə bir sünnəti tərk eləmiş olur, yəni bir orucun ədəblərini itirmiş olur. Bunun üçün həmçinin Peyğəmbər s.ə.v. əmr edir ki, siz yəni, yönəldir ki, siz suhur edin. Çünki Yahudi və Xristiyanlar onu tutursa onlar yaxdılığa, suhura durmurlar. Həmçinin Ələf radiyallahu həmçinin Peygamber s.ə.v. buyurur ki, suhur edin, həqiqətən suhur etməkdə bərəkət var. Peygamber s.ə.v. deyir ki, hətta bir qurtum su olsa belə. Yəni, səhv verirəsən, ən azından bunu bir qurtum su içirsən, o da sənin üçün qardaşlar, sizin üçün qardaşlar suhur hesab olunur. Yemək sadəcə səhər namazının əzəlinə kimi mümkündür. Və müstəhəbdir ki, əzəlindən 2-3 dəqiqə qabaq yeməklə içməkdən içməyi tərk edirsən. Əgər bir insan yeyib, yəni əlində su dolçası olarsa və eyni anda əzəni eşlərsə, sadəcə əlindəyi su tamamlaya bilər. Və sonra növbəti oturub yemək qətiyyən olmaz. Və bu, bəzi ölkələrdə xatadır ki, İnsanlar səhər təmiz atlana kimi oturub yeyirlər. Və götürürlər ki, nə qədər göydə ulduz görürsən, sən yemək içmək olar. Və biz, mən xatırlayıram ki, bunu, mən uşaq vaxtı olanda yastılığı yerdim, yerinə girirdim, gözümü açıb bizdən susduyurdum. Həyata çıxıb ulduz axtarırdım ki, bir tən su içim. Ulduz görənləm bir təmiz hava ışıqlaşmış olur. Amma yekə ulduzları görmək olurdu. Və gəlib oturub təzdən su içirdim. Bunu bizə belə başa salırlar. Amma elə deyil qardaşlar. Nə də orucu, ulduzu görüb açıram deyə belə bir şey yoxdur. Səhər namazının əzanı olduqda, əzan vaxtı orucu bitirirsən, dayandırırsan,
axşam namazının əzanı olduqda isə səhər orucunu açırsan. Və həmçinin qardaşlar, orucun ədəblərindən, hətta bu cismi vaciblərinə girib, sən boş olan, sağ fayda verməyən şeylərdən uzaq durmaq. Demir ama səni günaha aparan şeylər, xeyr. Sağ fayda verməyən şeylərdən uzaq durmalısın. Haqlı şey ki, səni yayındırır. Boş-boş danışmaq, boş-boş oyunlar, boş-boş hərəkətlər. Belə şeylərdən uzaq durmağın orucun ədəblərindədir. Və orucun ədəbləri çoxdur, qardaşlar. Onlardan həmçinin Ramazan ayını Quran oxumağı çoxaltmaq. Daim, vaxt taxı olsa Quran oxumağı çoxaltmaq. Dilini daim Allahın zikriyinə islatmaq. Daim təsbih eləmək, təkbir eləmək, Allah salı anmaq. Daim dualar eləmək. Bunlar da Ramazan ayının orucundandır. Və həmçinin oruc açmağı gecikdirməmək. Həddindən artıq ki, ulduz çıxsın, nə bilim, təmiz axşam olsun, sonra xeyr. Orucu vaxtı vaxtında açmaq daha xeyirlidir. Və həmçinin oruc açanda ən birinci sulu xurma ilə başlamaq. Nə demək? Yəni, kal, yəni tam qurumayıb, kal həm yetişib, həm də biraz kal kimidir. Əgər imkan varsa bununla oruc açmaq sünnətdir və orucun ədəblərindədir. Əgər bununla yoxdursa, quru xurma ilə. Əgər quru xurma da yoxdursa, o zaman su ilə açırsan. Amma bəzi insanların deməsi ki, duzla açırsan, bu İslam dininə tamamilə ziddir. Duzla yeməyi bağlamaq, duzla yeməyi açmaq bu İslam dininə ziddir. Və belə edən insanlar şəksiz, şübhəsiz ki, günahlar olmaz. Və həmçinin orucun ədəblərindən də qardaşlar, oruc açdığın zaman dua eləməyin. Oruc açmaq duası var. Bunu hər kəsin bilməsi gözəl olur. O da dua belədir. Zəhəbəy zama, qobtələtil oruq, və səbətəl əsru, inşallah. Yəni, susuzluq getdi, qanlar islandı və inşallah da Allah sana sahabını artıq verdi. Və bunu Azərbaycan edirsən nə var, ələk edirsən nə var. Bunu təkrar edirəm ki, hətta yadınıza qalsın. Susuzluq getdi, damarlar islandı, sahab isə inşallah sabit oldu. Yəni, Allah sana sahabını verdi inşallah. Və bunu da bilməsən də, hər hansı bir dua ilə, yəni biz Allah sana bağışlanmaq diləmək və yaxud da sünnədə gələn hər hansı bir duanı etmək inşallah bu da ədəblərlə girir. Və ümumiyyətlə, onu bilmək lazımdır ki, qardaşlar, Ramazan orucunu tutan insanların etdiyi dua geri qaytarılmır. Və hər kəs dua istər etməzdən qabaq çalışsın ki, dualar eləsin. Çünki Allah qalan o zaman edənlərin dualarını boşa qaytarılır. Allah sağdan etdiyirəm ki, Ramazanı imanla, iqtisadla tutanlardan etsin. Allah-u Teala'dan diləyirəm ki, bu Ramazan ayı ixlasla orucunu tutub, ixlasla gecə namazlarını kılmağı sizlərə nəsib eləsin. Allah-u Teala'dan diləyirəm ki, bütün qardaşların günahlarını bağışlasın. Allah-u Teala'dan diləyirəm ki, bizlərə haqqı haqqı olaraq göstərsin və onlar məhkəmə yatırmağa nəsib eləsin. Allah-u Teala'dan diləyirəm ki, bizlərə batili batili olaraq göstərsin və onlar uzaqlaşmağa nəsib eləsin. وأقول قولي هذا وأستغفر الله لي ولكم ولسائر المسلمين من كل ذنب فاستغفروه إنه هو الغفور الرحيم. الحمد لله والصلاة والسلام على رسول الله وعلى آله وأصحابه ومن والاه أما بعد. Orucu pozan birçok şeyler var arkadaşlar. Buna dikkat etmek lazımdır. Bazı insanlar öyle bilir ki aç ve susuz durmalısın sadece. Mesela aç susuz durdunsa sen orucun kamildir. Ama öyle değil. Oruç tutan insan arkadaşlar hem diliyle oruç tutmalıdır. Həm qulağı ilə oruç tutmalıdır, həm gözü ilə oruç tutmalıdır, həm də bütün bədən orqanlarının. Bu heç vaxt düzgün deyil ki, bir insan oruç tuta, özü səhərdən axşama kimi musiqiyə qulaq. Bu heç vaxt düzgün deyil ki, bir insan oruç tuta, özü də gedə otara kinolara baxa. Bu heç vaxt düzgün deyil ki, bir insan oruç tuta, özü də gedə qumar oynaya. Bu heç vaxt düzgün deyil ki, bir insan oruç tuta, özü də gedir, söyün söyə nalayiq sözlər danışa. Xeyr, belə insanlara oruç fayda vermir. O ancaq ona qalan şey aclığa susuzluq olur. Oruç tutan insan həm gözünü haramdan çəkməlidir, həm dilini haramdan çəkməlidir, həm qulağını. Qarnı oruç tutduğu kimi bütün bədən üzvləri oruç tutmalıdır.
Əgər bu insan onu eləmirsə, bilsin ki, onun tutduğu orucuna heç bir fayda verməyəcək və əksinə qiyamət günü ziyana uğrayanlardan olacaq. Ona görə hər kəs orucu pozan və yaxud orucu savabını azaldan hər şeydən uzaq durmalıdır. Orucu pozan şeylərdən, qardaşlar, bilərəkdən yeyib içməz. Kim bilərəkdən ağlı üstündə, yəni unutmadan o yeyib içərsə, bu o insanın orucu batildir, orucu pozdur. Əgər kim unudaraq yeyib içərsə, orucunu davam edir. Pozmur orucunu da, mən yedim deyib durmur. Xeyr. Tərk edərək unudaraq yedim içdinsə, sən orucunu davam edir. Çünki Peyğəmbər s.ə.v. buyurur ki, kim unudaraq yeyib içərsə, orucunu davam edəsin. Çünki Allah sana onu yedirdirir və içirdirmişdir. Və həmçinin orucu pozan şeylərdən insanın qəsdlə qusması. Əgər insan qəsd eləmədən, özü qəsd eləmədən qusarsa, o insan orucu pozulmur. Orucu kamildir. Hətta 10 dəfə qussa belə bir gündə. Əgər insanın yox, özü qəsdlə qussa, əlini salıb qussa, o zaman o insanın orucu nədir? Batil olur. Və həmçinin orucu pozan şeylərdən qardaşlar, qadının ana halı keçirməsi, qadının aybaşı və heyiz olması və yaxud qadının nifas olması. Aybaşı qanı məlumdur ki, ayda hər ay olur, müəyyən günlərdə olur, qadından bunu özləri bilir. İkincisi isə qadın doğum halında baş verən qan. Qadın doğduqdan sonra bir neçə gün qadından qan axması baş verir və bu hallarda qadın oruc tutmur, nə də namaz qılmır. Amma qılmadı, həmin günlərdə qılmadığı orucu sonra qan kəsildikdən sonra, sonra düzəldikdən sonra həmin günləri mütləq təkrar tutmalıdır. Amma namazı qəza eləmir. Sadəcə, bunu hər kəs bilsin, qardaşlar. Çünki hər kəsin bacısı var, anası var, qızı var, yoldaşı var və onların yoldaşları gedib başqalarından soruşmasın. Siz bunları öz ətrafınızdakı olanlara başa salın ki, əgər qadın aybaşı olarsa, ana halı olarsa, o ana halı olan günləri oruç tutmur, nə də namaz qılmır. Sadəcə oruçluq ayından sonra həmin günləri cəza edir. Ola bilsin ki, insan bugün durdu, suhur elədi, oruç tutdu, gün batmazdan qabaq, biraz qabaq aybaşı qanı oldu. Və o zaman həmin günün orucu sayılmır, mütləq onu Ramazan ayından sonra qəza etməlidir. Deməli, qardaşlar, bu öndə keçənlərin hamısında qəza bir-bir gündür. Yəni, neçə günü itiribsə, neçə günü tutmayırsa, sadəcə onu qəza edir. Yəni, kim bilərəkdən yeyə bilərsə, o insan tövbə eləməlidir, günah etdiyinə görə, sonra həmin günü qəza eləməlidir. Kim bilərəkdən qusarsa, bilərək qusduğuna görə tövbə eləyir və sonra həmin bir günü qəza eləyir. Kim aybaşı olarsa tövbə lazımdır, çünki bu təbii halda qadının əlində deyil bu. O sadəcə həmin günün orucunu qəza eləyir. Altıncı orucu pozan şey insanın Ramazanda, orucluq ayında günüz vaxtı yoldaşı ilə cins əlaqəyə girməsi. Bu da orucu pozan şeylərdəndir. Kim Ramazan ayının günün səhərində yoldaşına yaxınlaşarsa cinsi əlaqə etməklə, cinsi əlaqə münasibəti ilə o insanın tutduğu oruc batil olur və onun üzərində böyük cəzalar olur. Bu cəzaların birincisi, o insan qul azad etməlidir. Yəni, bir qul azad etməlidir. Qısaq o qul azad etməyə mümkün deyil, təsin üçün qullar haradadır, yox qullar. Əgər bunu bacarmırsa, 60 gün oruç tutmalıdır. Ara vermədən 60 gün oruç tutmalıdır. Yəni 59-cu günü oruç tutduqsa, 59-cu günü birdən desə bir gün tutmuram, o insan o sayı təzdən başlamalıdır. Yəni 59-cu günü sayılmır, təzdən birdən başlamalıdır. Ona görə bu Allahdan olan buna qəti qəza deyirlər. Yəni ağır qəza deyirlər. Ona görə Ramazanın orucun olduğu halda günüz vaxtı insan belə şeylərdən uzaq durmalıdır. Əgər sözsüz ki, oruç tutmağı da bacarmırsa, ya xəstəlik ucbasından, ya qocalıq ucbasından, o insan 60 adam yığıb, 60 adamı yedizdirir və içizdirir. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin dövründə bir kişi gəlir, deyir, ya Rasulallah, mən həlak oldum. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, niyə həlak oldun? Deyir, yoldaşımla yaxınlaşdım. İnsanlar gəl gedin Ramazan günüz vaxtı. Peyğəmbər sallallahu aleyhi ve sellem qul azab elə. Bir bacarmıram, kəsi var, imkansız var. Peyğəmbər sallallahu aleyhi ve sellem 60 gün oruçdur. Deyir, ya Rasulallah, görmürsən mi acizəm? Yəni, qocayı. Baxmayaraq, amma orucunu pozur. Peyğəmbər sallallahu aleyhi ve sellem, o zaman get 60 tən adam yedirdir.
Deyir, ya Rasulallah, mən ailəmi yetişdirməm, məndə imkan yoxdur. O zaman deyir, bir nəfər Peyğəmbər s.ə.və gətirir, bir qabda, böyük qabda Peyğəmbər s.ə.və xurma verir. Peyğəmbər s.ə.və bu xurmayı deyir ki, sahab edəcəm, deyir ki, yedizdir insanları. Başqa bir sahaba da deyir ki, ya Rasulallah, o xurma 30-da damlılıq idi. Başqa bir sahaba da deyir ki, 30-da mən verəcəm, ya Rasulallah. Peyğəmbər s.ə.və deyir ki, apar bunu müsəlmanların kasıblarına payla. Deyir, ya Rasulallah, məndən kasıb adam var mı? Kimə paylayın? Peyğəmbər s.ə.v. yer götür, apar, özün ona zürriyyətini yetişdir. Bu Peyğəmbər s.ə.v. qardaşlar, baxın, gözəl əxlaqına, gözəl tərbiyəsini bildirir. Amma bizdən birisi biri gəlib desəl, dərdikdən, iki kişisən, kör mü olmuşsan, açanmışsan, başından bir bezlə çöz tökəcəyiz yəni. Amma Peyğəmbər s.ə.v. ədəbinə, əxlaqına baxın və bizlərə qardaşlar, hamımıza vacibdir ki, Peyğəmbər s.ə.v. sünnətinə gedək və bütün hərəkətlərimizdə Peyğəmbər s.ə.v. qoyduğu yoldan çıxmayaq. Allah sağlığa diləyirəm ki, Ramazanı imanla, ehtisabla bitirməyi bizlərə rahatlandırsın. Allah sağlığa diləyirəm ki, bizləri rəyyan qapısından keçənlərdən eləsin. Allah sağlığa diləyirəm ki, bizləri bu dünyada iman üzrə cəm etdiyi kimi, ahirətdə də Peyğəmbər s.ə.v.in bayrağı altında cəm eləsin. Allah sağlığa diləyirəm ki, xəstə müsəlmanlara şəfa versin. Allah sağlığa diləyirəm ki, xəstə müsəlmanlara şəfa versin. Allah sağlığa diləyirəm ki, o yerdə ki, müsəlmanlar əzab edəcək ki, Allah sağlığa onlara kömək olsun. O yerdə ki, müsəlmanlar əzab əziyyət çəkir, Allah sağdan dilərəm ki, onlara kömək olsun. Əsir müsəlmanları Allah sağdan dilərəm ki, azad eyləsin. Allah sağdan dilərəm ki, əsir müsəlmanları azad eyləsin. Allah sağdan dilərəm ki, onlara da Ramazan ayının orucu üçün taqət versin. Axirə davana, əleyhəmdülillah, rabbil aləmin, və sallallahu aləmin, və sallallahu aləmin.